Yatında mı? Ya da düştün yine sen. Elə bildim dünyaya yeniden gelmişsin. Ya da düştün. Ya da düştün. Ya da düştü ilk nəğmən, görüşünə gəldim mən. Eşitdim dilindən, gördüm gözündən, tutdum əlindən. Budur, yenə efirdəsən. Yenə Salam, hər vaxtınız xeyir əziz dinləyicilərimiz. Efir bələdçiləriniz mən Günay Novruz və o Yaşar Səfərovdur. İri olduqca libasım, budur ölsəm kəfəni. Həmmi dağcının içlə nihandır bədəni. İri olduqca libasım, budur ölsəm kəfəni. Canı canan diləmiş, verməmək olmaz eydi. Nəni Edəməm tərki Füzuli, sərikuyun yarın. Vətənimdir, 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 vətənim. Gözəl qəzəldir və mənası isə belədir. Xitab edərək deyir ki, Füzuli, yarın kəndini, yəni ki, məkanını tərk edə bilmərəm. Ora nə qədər zülüm yeri olsa da, vətənim mənə gözəldir. Vətən həm də torpaq altında yatanlarla gözəldir, dəyərli dinləyicilərimiz. Torpaqsız mən beş yerdə yaşayam. Yaranmışıq bu torpaqdan. Burada biz həyatımızı keçirdirik, sənətimizlə məşğul oluruq. Axırda da elə torpaq öz balası kimi qoynuna çəkir bizi də. Və yenidən efirdə olmaq bugün onun da qismətidir. Niyə? Çünki o sənətkardır, daim yaşayacaq. Şablon sualdır, amma mənə maraqlıdır. Görəsən, bugünkü qəhrəmanımız üçün vətən haradan başlayırmış? Mənim üçün vətən elə Azərbaycandan başlayır. Bu suala hərəmiz bir cürə cavab veririk. Amma mənə elə gəlir ki, Yaşar Səfərov ən gözəl cavabı verib. Dəyərli dinləyicilərimiz, sizdən xahiş edirəm. Siz də hər hansı bir məkanda və zamanda bu sualı sizə versələr, elə bu cür cavab verin. Yaşar Səfərov yaddaşımıza sadəliyi və sənətkarlığı ilə həkk olunub. Görkəmli sözünü az qala indiki zamanda balaca uşağa da deyirlər, deyə mən ona görkəmli sənətkar deyirəm. O, sözün əsl mənasında görüntüyə işləmirdi, görüntüdən qaçan adam idi. Və deyir ki, peşman deyiləm. Mənim də taleyimə bu yazılır, müğənnilik taleyi yazılır. Mən deyərdim ki, başqa bir işlə məşğul ola bilməzdim. Naxçıvanda doğuldu Yaşar Səfərov. Bakıya sənət eşqi ilə gəldi. İstəyirəm ki, onun uşaqlıq səs yazısını təqdim edim sizə. Sizə deyim ki, o vaxt biz Bakıya olimpiyaya gələndə mən həmin o Kadoslar mahnısını elə ilk dəfə oxudum burada və indi də həmin lentin led burada fonotekada saxlanılır. Yaşar Səfərovun sonralar oxuduğu mahnılarda biz bu ləhcəni eşitmədik. O, kamança sinifini belə vokalçı olmaq üçün oxudu. Onu sizlərə və bizlərə efir məkanı olaraq
bizim televiziyamız və radiomuz tanıtdırdı. Bunu da deyim, sözün əsr mənasında mən bu sözü hər dəfə qürurla deyirəm ki, Azərbaycan televiziyası, Azərbaycan radiosu bu sənətkarların ilk efir məkanı olub və onları sizə təqdim edib. Radio televiziya şirkətinin bütün musiqi kollektivlərindən çıxışlarım olub. Ansamblla, Adil Bağırovun ansamblla mən çoxlu oxumuşam. Dan Ulduzu ilə də çox çıxışlarım olub. Simfonik orkestrindən oxumuşam mən. Xorda neçə dənə mən kantatalara, solalara oxumuşam Azərbaycan televiziya xoruna. Mənim indi 400-dən çox radio fanatikasında mənim netlərim saxlanır. Bu az deyil də. Biz Adil Bağırova elə indicə zəng edəcəyik və onu da deyim ki, dəyərli dinləyicilərimiz, mən qəfil zəng etməyi xoşlayıram. Məhz ona görə ki, qəfil olan söhbətlər həm maraqlı, həm də səmimi olur. Alo. Adil müəllim, salam. Salam. Azərbaycan radiosundan, ASTV-dən Günay Novruzu sizi narahat edən. Necəsiz? Sağ olun. Adil müəllim. Biz Yaşar Səfərov haqqında danışırıq və istəyirik ki, siz də danışasınız. Var xatirələriniz? Mən biləm, var. Elə telefonda danışın. Bəli, bəli, danışın. Siz ansamblda bir yerdə işləmişsiniz, düzdür? Onunla bir yerdə biz Səid İslamov rəhbərlik etdi, xalq çalğı orkestrində işləmişik və mənim onun ifasından çox xoşuma gəldiyinə görə onu demək xatı ansamblara dəvət eləmişəm. Xatı ansamblar bir çox demək əsas xalq malları, bəstəkar malları, gözəl bəstəkarlardan Səid İslamovun, Cangir Cangirovun, Hacı Xan Məmmədovun və belə səviyyəli bəstəkarların mahnılarını çox səviyyəli vəziyyətdə oxuyurdu, ifa edirdi. Adil müəllim, bir sual da verin sizə. Siz tar ifaçısınız, Yaşar müəllim də kamança ifaçısı. Yəni, olurdu nəsə bir söhbətləriniz, müzakirələriniz? O, səs yazma evində onun səsini mən çox yazmışam, asabımlar. Bir dəfə fasilə vaxtı gəldim, gördüm ki, bilmirdim o kamança ifaçısını, Nasan Zeynalı da oxuyub və qutarıb, heç bilmirdim onu. Gördüm kamançanı götürürdü və fasilə vaxtı idi, çalır. Dedim, mənə neyinirsən? Dedim, mən bir kamança çalmışam da, kamança çalıram belə. Baxdım, gördüm. Oradan da çalır, kəman çalardı. Amma belə yəni onu kəman çalan kimi mən bir tanımamışam. Adil müəllim, var olun. Bəli. Gözəl yaşayın. Həmişə böyüklükdən əski olmayın. Sağ olun. Minnətdaram mən sizə. Mənim günəş məhəbbətim. Ya həsəllə, ya da ki, ya sükutuma dəzməyirəm. Yaşar Səfərov həm də piyanoda çala bilirdi. Misal üçün, o tələbələri ilə məşq edir və özü piyanoda ifa edir. Səhət Üstəm olmasını düz olmalıdır. Başa küşdür. Mən yaşaram, doğmuş anam, məni bəxtəvər layla. Bu mahnını mən günlərdir dinləyirəm, dəyərli dinləyicilərimiz. Və mahnının xüsusi bir hissəsi var. O hissəsini sizə də elə indicə təqdim edirəm. Ramiz Mirişlinin bəstəsidir bu mahnı. Onların yaradıcılıq tandemi var idi. Bir gün Ramiz Mirişli duet oxunmasını operadan, böyük əsərlərdən mahnı janrına gətirmək istəyir və Yaşar Səfərova deyir ki, 69-cu illər idi, 69-cu il. Bizim gözəl bəstəkarımız Ramiz Mirişli bir dənə mənə zəng elədi ki, bir duet yazmışam. Duet. O vaxtlar duet yox idi. Deyərdim ki, duet janrını elə biz Elmirax
Rəhimova ilə qoymuşam. Yaşarın repertuarında məncə bütün zövqlərə uyğun mahnılar tapmaq mümkündür. Ancaq mən onun oxuduğu lirik mahnıları dinləməyi xoşlayıram. Bu mahnıları o ürəkdən oxuyur. Elmira Rəhimova, xalq artistimiz, sənətkar. Elmira xanımın arxiv səs yazısını təqdim etdik sizə. Elə Elmira xanıma da qəfil zəng edəcəm. Onun salamını və xeyir duasını sizə çatdırmaq istəyirəm. Təbii ki, sənətkar və ağbircək xeyir duasına bizim də ehtiyacımız var. Alo. Alo, salam. Salam. Elmira xanım. Kimdir danışın? Günay Novruzdur. Azərbaycan Radiosundan, ASTV-dən sizi narahat edən. Necəsiz? Yavaş, çıxış olun. Həmişə yaxşı olasınız. Yaxşı olasınız, Elmira xanım. Elmira xanım, Yaşar Səfərov haqqında veriliş hazırlayırıq. İstədim mən sizi bir danışdırım. Çox sağ olun, qurbanışım. Yaşar müəllimi xatırlayırsınız, Yaşar Səfərovu? Yadımdan çıxıb deyirdim, adam görüşməyən çox şey yaddan çıxır. Var olun. Mən öz xalqımla da fərəh edirəm. Dünyanın yarısından çoxum gəlmişəm. İnsanları görmüşəm. Öz millətimə qurban oldum. Var olun. Bizim millətimizdən yoxdur. Var olun. Ona görə nə var, necə gəldi, hansına can sağlığı bilincək. Var olun Elmir xanım, biz bu verilişdə sizi xatırlamasaydıq mümkün deyil idi. Özümüzə bir borç bildik, sizə zəng eləyək, sizin səsinizə eşidəydik. Xeyr duanızı alaq bir böyük kimi. Var olun, mən sizə minnətdaram, çox sağ olun, Allah razı olsun, minnətdaram. Sağ olun, sağ olun. Çox sağ olun, sağ olun. O bəzəşdir bu dünyaya, günəşdəşdir bu dünyada, o bəzəşdir bu dünyaya. Güneşi gözləyirik. Dəyərli dinləyicilərimiz, Elmir xanım məni kövrətdi. Diqqət yetirdinizsə, Elmir xanım deyir ki, çoxdandır görüşmürük. Biz bir efir məkanı olaraq sizləri elə sənətkarlarımızla cismən yaşayır ya yaşamır, fərq etmir bizim üçün, görüşdürürük. Hər gecə, hər sabah gözlərəm səni. Sözün əsl mənasında Yaşar Səfərov boyda sənətkarımız haqqında bugün mətbuatımızda çox az, bəlkə də heç danışılmır. Gəlin, unutmayaq. Unutmayaq ki, unutmayaq. Yaşar Səfərov haqqında danışılası sənətkardır. Gənc nəsilə təbliğ olunması sənətkardır. Saadətli günlər idi. Mənim elə o illər saadətli günlərim idi. Gözlərəm səni. Dəyərli dinləyicilərimiz, daha bir verilişimizin son dəqiqələrinə gəlib çatdıq. Gələn həftə ilə bugün bu saatlarda biz yenə də efirdə olacağıq. Efir bələdçiləriniz səsi, sözü, sənəti ilə yaddaşımızda daim qalacaq. Yaşar Səfərov və mən Günay Novruzlu. Sağ olun, salamat qalın. Azərbaycan Radiosunu isə dinləməyə davam edin. Dinleyin ki, keçmişinizi biləsiniz, gələcəyinizə kör-köranə addım atmayasınız. Ulduzların sözü söhbəti sənsən. Gülərə nur çilər aylə sadə. Ulduzların sözü söhbəti sənsən. Gülərə nur çilər aylə sadə. Gönçələrin eşqi ürfəti sənsən. Körpələrə çalır layla sadə. Sadə.